Hər kəsi Milli İstiqlal Cumhuriyyət Bayramı münasibəti ilə təbrik edirəm. Bugün Azərbaycanlıların yaratdığı ən böyük bayramı qeyd edirik. Cumhuriyyət günü məhz bizə məxsus olan ən önəmli bayramdır. Bizim ən qürurlu günümüzdür və bugün biz Məhəmməd Əmin Rəsulzadə başda olmaqla bütün qurucu babalarımızı rəhmətlə anırıq. Onlara minnətdarlıq borcumuz var. Onlar həddindən artıq çətin bir zamanda Çar İmperiyasının əsarətindən bizim vətənimizi xilas ediblər. Əvvəlcə Azərbaycan müxtariyyət ideyasını, sonra Azərbaycan müstəqillik ideyasını küləvləşdirərək xalqın gücü ilə o zamanki ağır şərtlərdə, dünya müharibəsi şəraitində, kasıblıq, təhsilsizlik şəraitində yoxdan var edərək Azərbaycan dövlətini qurublar və bizə bu qüruru yaşadıblar. Biz şadıq ki, tariximizdə belə bir gün var. Cumhuriyyət elə bir bayramdır ki, indiyə qədər olduğu kimi bundan sonra da əbədiyyən bizim başımızı uca eləyəcək. Bu rəhmətlik qurucu babalarımız bizə elə bir miras qoyublar ki, hər zaman dünyanın hər yerində başımız uca olur. Nə qədər çətinliklər yaşasaq da, hər zaman düşünürük ki, bizim belə bir dövlətimiz var, bizim belə bir cumhuriyyətimiz var və bu cumhuriyyət təkcə bizim qürurlu keçmişimiz deyil, həm də gedəcəyimiz yoldur. Allahın köməkliyi ilə mütləq biz yenidən Azərbaycanda cumhuriyyəti bərqərar eləyəcəyik, cumhuriyyət dəyərlərini təzədən bu ölkədə hakim eləyəcəyik və ona görə də heç kimin şübhəsi olmasın ki, indiki müvəqqəti çətinliklər gəlib keçəcək və biz cumhuriyyət dəyərlərini yenidən hakim edəcəyik. İndi isə bu qısa tədbirimizi Böyük Rəsulzadənin çox sevdiyi misralarla başa vururam. Sən bizimsən, bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bayramınız mübarək olsun. Bayramınız mübarək olsun. Əli bəy, baxın. İçmal nədə taşılır? Bu, bizdə mi var ki, orada ümumiyyətlə sosial məsafə gözlənilmir, insanlar çox sıx şəkildə səyahət edirlər. Amma ziyarətlərdə bu formalar təyin edirlər. Bu münasibətlə ayrı seçkili sayılır. Başqa da səhərdə biz münasibəti görmüşük ki, Rəsulzadəyə hər zaman öz yeri var. Elə bu günlərdə bu təbəssüm olmuşdur. Maskalardan istifadə edin, maskalardan istifadə edin. Çox xoş edin, aram məsafəni gözləyin. Sanitar qaydaları riayət eləmək lazım. Bu yaxınlarda siz məndən yaxşı bilirsiniz, mən sizdən geç qədər. Çox sevimli rəssamımız, tarih miniatürün, hətta onun portretini yaratmasına belə mani olmuşdular. Onun portretini qaldıran gəncin, incə çevirdən hər şey eləmişdilər. Rəsulzadə məxsus da var. Ona görə bunun hamısı gözlənləndi, amma müvəqqətidir. Rəsulzadə hansaqsızlıqları gördü. Məsafanı gözlüyüm 2 metr, zəhmət olmasın. Sovet İmperiya. Ondan sonraki bütün... 2 metr məsafa. Məsafa ilə zəhmət olan bütün bu haqqlar keçirilir. Və bundan sonra da ona qarşı hansı şəhər... Xanım 2 metr məsafa. Məsafa gözlüyüm. Sağ olun. Siz maskadan niyə istifadə edin? Bayramın mübarək olsun. Məcburiyyət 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 Modemlərin heç biri işləmir. Təzət nömrə alan kimi onu da keçirdilər. Rəhmət olmasa ara məsafəsini qoruyur. Jurnalistlər, sizə də aid. Sağ olun. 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 Sağ